Şair deyir ki, Murad. Hey. Azacıq yüksəklə götür avaz, tərgi də bilmərsən ötür avaz. Üzündə şənliyi var, gözündə yasala, FB-nin tərzi də özünə xas. 4-2-0 da 4 nəfər MC var, çatdırın 4-ünün 4-ünə tasala. Gözün beyazlısa götür beyaz, bilə götün də çatmırsa özünə bas. Bunlar rapi ortaya açıb atıb, burada bəzi rapçilərin başı qatıb. Çoxu həyatına patı qatıb, mən də hamısına baxıram qatı qatı. İş görən yoxdur açıqdası, burada hamısı başına atıb yatıb. Hələ də Instagrama qızlar yazırlar, tanış ola bilərik qatı qatı. Diski ilə Red Bull demişəm, mən yaltaq adamlara qul demişəm. Razboy etmişəm balaca olanda, varının birindən pul yemişəm, mənə pul lazım olub, pulun pul vaxtı. Buna da qəribə bir üsul demişəm. Pul istəməyə üzüm olmayıb deyə mən ona görə hanı mənə pul demişəm. Elədiyimi əgər eləmək istəsən, sənin üçün illər aylar alar. Nömrə verməmişəm aykalara, mən almışam əmmiş ağızqan arar. Ürəyi işləmədi yazdam ara, bu repdə hasıl yox tək avara. İşləyib əmşəm mənalara, özümü yandırmamışam paykalara. Bilirəm lazımdır hara getmək, mənə lazım deyil ki hara getmək. O boyda əziyyət çəkən millətin xeyri çatışmır qara neftdən. Qara işlər var paraleldə, yenə yandıracaq özünü ara yerdən. İndi maskallar sizi bir gecə içində yığıb aparmışdı qara evdən. Ep ikinci sualı fərziyədir, burada kiminsə marağı hərbiyədir. Sən deyəcəksən mən deyənim, mənim sözlərim onlara hədiyədir. Yazındır olasan ya da ki yaxşı, vəziyyətin 50-50-yədir. Məncə özvə hörmət elə, pidaraz bilə, bu da reperin aldığı tərbiyədir. Şübən MC-lərim don yırtır, getdiyini sənin o yol yırtır. Arda bularla dərtləşirəm, dəli şeytan deyir ki qol sındır. Özdə güvənməyi öyrən başdan, məncə də nə olur olsun. Vır həyatı bu anidən girir oncındır, onlar səndən də konsındır. Hamımız rep aldı yola düşdü, hətta başdan olmuşduq yola düşkün. Əlimizdə studiya, şərait, fürsət, sözlər, tipsi, kola düşdü. Bir danidən qalxdıq, sonra düşdü. Elə bir taxtıq görəmüşdü, brat, biz poxtaydıq, boş şeydi dedik, poxtan çıxdıq, poxa düşdü. Fədilə gəl keçik yanımızdan, dönüb elə belə danışır dalımızdan. Dan çıxır hər gün canımızdan, istifadə edirlər adımızdan. Yarınız yarımcıq, yarınız tam, yarımcıq düşünüb yanılırsan. Gəldiyin yolu tək qaydırsan, çoxdan bezmişəm belə damınızdan. Bomba kimisən öz məhləbizdə, bombalar biz, çünki səhnə bizdə. Əslində belə baxanda sərtəmizdən axır, hər dəfə yazanda tərlər üzmə. Hərdən günə oluram, hərdən üzdən, elə tərsdənizdəyəm, tərtəmizdir. Qarlar boşda, mərkəz üzdə, gülə-gülə baxır burada hər kəs üzmə. Min dəfə düşünüb, bir dəfə dimənə, bir səhv minola, bir kəsə demərəm. Min dəfə diona, min dəfə dimənə, bir nəfə dilola, minləri silərəm, ey. Kininə, kimənə, kitibi, kinəmən, kisidib, girəndə, kişilikdə, həm də dişliyib, didəndə, hamımız kişisiz işimiz düşəndə. Min cürə xeyrini güdür oğraş, işçisə oğraş, müdür oğraş. Ayın axırında haqq hesab səhvdir, üzünə baxırsan gülür oğraş. Yumruqsan gözündə tütünsüz kaş, yarımcıq beyin də tütünsüz baş. Baxırsan qandı ki, bütün üst baş, baxıram hamımıza, gülünsüz oğraş.